Bu tip videoların davamlı olması üçün videolarımızı bəyənməyi, paylaşmağı və eyni zamanda kanala abunə olaraq bildirişləri aktiv etməyi unutmayın. Güclü fırtına səbəbindən Kamçatkada təcili tibbi yardım həkimləri ekstremal şəraitdə çalışmaq məcburiyyətində qalıb. Regional Səhiyyə Nazirliyinin məlumatına görə küləyin sürətinin saniyədə 45 metrə çatdığı şiddətli fırtına zamanı təcili yardım əməkdaşları bir xəstəni 1 kilometrdən artıq məsafədə xərəkdə daşıyıblar. Hadisə yanvarın 13-nə keçən gecə baş verib. Ayaq sınığı olan pasiyent yol şəraitinin ağır olması səbəbindən avtomobillə daşına bilməyib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə güclü külək və qar fırtınasına baxmayaraq xəstəni təhlükəsiz şəkildə tibb müəssisəsinə çatdırıb. Nazirlikdə bildirilib ki, bu sutka ərzində qeydə alınan yüzlərlə çağırışdan yalnız biridir. Videonu izlədiyiniz üçün təşəkkürlər. Bu tip videoların davamlı olması üçün videolarımızı bəyənməyi, paylaşmağı və eyni zamanda kanala abunə olaraq bildirişləri aktiv etməyi unutmayın. Sədaqət Kazımova, Azərtibb Az. Sağlam gələcək, Azərtibblə gələcək.